Salam, hər vaxtınız xeyir olsun əziz tamaşaçılar, xoş gördük sizləri. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin təqdimatında yol işinin növbəti buraxılışını izləyirsiniz. Ümid edirəm ki, bugünkü proqramımız da ürəyinizcə olacaq. Növbəti dayanacağımız isə Azərbaycanın dilbər güşələrindən biri olan Şəki şəhərinədir. Bakıdan 370 kilometr aralıda Böyük Qafqaz Sıra dağlarının cənub ətəyində qədim Şəki torpağındayıq. Bax, gördüyünüz kimi meşələrlə örtülmüş dağlar həqiqətən də insanı valeh edir. Ümid edirəm ki, bugünkü proqramımızdan siz, gəzintimizdən isə biz zövq alacağıq. Şəki-Kiş avtomobil yolunun ta başlanğıcındayıq, əziz tamaşaçılar. Bu layihə ilə biz sizə yeni inşa edilən, yenidən qurulan avtomobil yolları haqqında geniş məlumat təqdim etməklə yanaşı, həm də bu yolların əhəmiyyəti. Turizm, kənd təsərrüfatı ümumilikdə isə iqtisadiyyatımızdakı rolundan danışacaq və əlbəttə ki, bütün bunları daha ətraflı bu yoldan istifadə edən vətəndaşların və turistlərin dilindən siz özünüzə eşidəcəksiniz. Azərbaycan Respublikası Prezidentinin 2017-ci il 23 oktyabr tarixli sərəncamına əsasən 17 min nəfər əhalinin yaşadığı iki yaşayış məntəqəsini birləşdirən Şəki şəhərinin Şəki-Kiş avtomobil yolunun tikintisi Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinə həvalə edilmiş və yolun tikintisi başa çatdırılmışdır. Azərbaycanda bizim birinci günümüzdür. Demək olar ki, 2-3 saatdır ki buradayım. Sözün açığı yolların belə rahat olmasını təsəvvür etmirdik. Çox rahat gəlib bura çatdıq. Yollarınız çox yaxşıdır. Həm də yol polisləri bizi müşahidə edir. Biz bugün burada qalıb sabah Bakıya yola düşəcəyik. Əminəm ki, Bakıya da rahat yollarla gedib çatarıq. Bakını gəzib geri dönəcəyik. Qonaqlarımızın hamısı Hindistandan gəliblər. İlk dəfədir ki, Azərbaycandadırlar. Azərbaycan təbiətini həqiqətən çox bəyəndilər. Heyrətamiz bir mənzərənin olduğunu söylədilər. Şəki şəhərini xüsusən vurğuladılar ki, belə gözəl təbiəti var, dağları, çəmənləri və xüsusən də bu yolu ki, təzə çəkilmiş yolun çox gözəl olduğunu, çox rahat bir şəkildə bura gəldiklərini, Şəki Xan Sarayına, Karvan Sarayın həqiqətən necə gözəl olduğunu, xüsusi bir tarixinin olduğunu vurğuladılar. Yol qurulmamışdan qabaq, yəni bir çox qonaqlar yolla bağlı şikayətləri var idi. Gəlib çatmada çətinlik çəkirdilər, daha sonra yolun narahat olmasına şikayət edirdilər. Yol açılandan sonra artıq bu şikayətlərə son qoyuldu və gələn qonaqlar daha həvəslə, daha rahat şəkildə bura çata bildilər və təbii ki, bu da artıma səbəb oldu. Mən ümid edirəm ki,
ki, Azərbaycan təbiəti ilə yanaşı Azərbaycan yollarda onların könlünü oxşayır. Əlbəttə, əlbəttə. Çünki yollarda yenidən qurma işləri aparılıb, kənarları düzəldilib və bunlar da təbii ki, yəni hər biri bu turizmin inkişafı üçün böyük önəm daşıyır. Onların bura rahat gəlib çatması üçün. Bəli, bəli, rahat gəlib çatması üçün böyük önəm daşıyır. 7000 nəfər əhalinin yaşadığı Kiş kəndini ətraf yaşayış məntəqələri ilə birləşdirən yeganə körpünün bərpası ilə bağlı Azərbaycan Respublikası Prezidentinin 2016-cı il 17 avqust tarixli sərəncamına əsasən yeni körpünün inşası işləri qısa müddət ərzində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən icra olundu. Şəki şəhərinin 1-ci kilometrliyində Kiç çayı üzərində yerləşən bu avtomobil körpüsünü 2016-cı ilin iyul ayında aramsız yağan yağışlar nəticəsində dağlardan gələn sel suları yuyub aparmış, körpünün hər iki aşırımı uçmuşdu. Nəticədə kəndin şəhər mərkəzi ilə avtonəqliyyat əlaqəsi tamamilə kəsilmişdi və bundan dərhal sonra Cənab Prezidentin imzaladığı sərəncamla bax gördüyünüz bu körpü yeni görkəmdə, müasir görkəmdə yenidən qurularaq vətəndaşların istifadəsinə verildi. Məqsud müəllim, bax bura gələn qonaqların sayında müəyyən artım oldu mu bu yeni görkəmdə, müasir görkəmdə körpü istifadəyə veriləndən sonra? Bəli, əlbəttə oldu. Yəni körpü, yəni uçulandan sonra yenidən təmir olundu, təzə körpü tikildi. Yəni bu məqsədlərdə turistlərin, yəni Kiş kəndinə gəlişatında çox böyük fərq olub. Yəqin ki, əvvəllər çətin idi də, bax seldən sonra bu yenidən qurulmamışdan qabaq çətin idi. Kəndin şəhər mərkəzindən əlaqəsi, gediş-gəlişdə müəyyən yəqin ki, problemlər vardı. Əlbəttə, əvvəllər elə bir ki, çayın içərisindən gedilirdi. Bu körpü yəni tikiləndən sonra da gediş-gəliş üçün daha gözəl olur, daha rahat olur. Mənə çox maraqlıdır ki, bax yolunu buradan salan turistlər, elə yerli vətəndaşlar bu yoldan keçmək üçün, bu yeni müasir görkəmdə olan körpünü görmək üçün gəlirlər, yoxsa Kiş çayının belə gözəl mənzərəsini seyr etmək üçün gəlirlər? Həm məsələn Kiş kəndinin gözəl mənzərəsini, həm çayı, həm də bu gözəl möhtəşəm körpünü seyr etmək üçün ötür, həm də Kiş kəndində olan tarixi muzeyimiz Alban məbədi, onu ziyarət etmək üçün ötür gələnlərin sayı il-bildə artır. Yəqin ki, siz mənlə razılaşarsınız ki, elə bu Kiş çayının bu gözəl mənzərəsini, bu müasir görkəmdə, Şəki-Kiş yolunu müasir görkəmdə qurulan körpünü görməyə, bura gəlməyə dəyər. Əlbəttə, bəli, dəyər. Hələ superdir. Qəşəng körpüdür, qəşəngdir. Hələ, sağ olsunlar. Yaranlar da sağ olsun, üzü qoşanlar da canlı sağ olsun. Yaşı olan Kiş Alban məbədi Qafqazın ən qədim tarixi abidələrindən biri hesab olunur. Şəki-Kiş avtomobil yolunun yenidən qurmasından sonra isə bura gələn turistlərin sayı 2 qat artır.
qeyd eləmək istəyərdim ki, bu gələn turistlərin, yəni bir hardasa bir 2-3 il əvvəl bizim yolların yəni bərbad olması gələn turistlərə biraz narahatçılıq yaradırdı. Həm avtomobillər üçün, həm də belə qruplar olurdu ki, piyada gəlmək istəyirdilər və yolda çox narahatçılıqlarla qarşılaşırdılar və yolun təmiri, yenə də qeyd eləyirəm ki, turistlərin gəlməsi üçün asanlıq yaratdı. Çox sağ olsunlar, yəni əmək olan bütün insanlara təşəkkür edirik. Mağı da özləri vurğuluyorlarmı bunu? Təbii, təbii, özləri də vurğuluyurlar. Yəni elə qrup rəhbərləri olur ki, yəni dəfələrlə burada olur. Yəni əvvəlki yolda, indiki yolun təbii ki, bərpasının fərqini görür ki, necə dəyişilib. Və özləri də vurğuluyurlar, şəhərin həm təbiəti, həm tarixi abidələri, həm də yolların yaxşı olması turistlərin könlünü oxşayır, həm də hesab edirəm ki, inkişafında da mühüm rol oynayır. I love being up here in the mountains. Heyrətamiz ölkədir, mən Azərbaycanı sevirəm. Bura gəldiyimiz yollar da çox gözəl idi. Yəqin ki, qışda da belə rahat olur buraya gəlmək. İnsanlarınız çox səmimi və qonaqpərvərdilər. I don't know about in the winter time, how is it in the snow? Yollar çox gözəl olubdur. Əvvəllər çox xarab idi. Çınqıllı, daşlı yollar idi. O vaxt selzad gəlirdi buralara. Ona görə də xarab idi. Amma indi şükür Allaha. Hər yer asfalt çəkilirdi, su çəkilirlər. Kənd sakinləri adından təşəkkür edə bilərik. Başqa nə deyə bilərik? Sağ olsunlar. Qutabın qoxusu gəlir, təndir çörəyinin qoxusu gəlir. Xoş gördük, necəsin? Xoş gəlmişsiniz, sağ olun, yaxşı olun, əla, qutablarımız da dadlı. Maşallah, bizim üçün də qəşəng istidin götürəcəyik. Yağlayarım. Gəlib gedən olur? Olur, hər yandan olur. Ərəblərdir, Azərbaycanlıdır, turistlərdir. Əla, gəlirlər, yaxşı. Yerli cəmat gəlir? Hamısı gəlir, yerlilərimizə gəlir, Azərbaycanımıza gəlir, hamısı gəlir. Belə deyək də, öz təndirimiz, öz qutablarımızın qoxusu bizə xoşdur əlbəttə ki. Turistlər bəs necə maraq göstərirlər, alırlar? Çox gözəl, bəyənirlər. Şam maşallah deyir, bəyənirlər. Yaxşı pazar olsun. Sağ olun, xoş gətirirəm. Gəlmişik Şəki pitsinin dadına baxmağa. Ümid edirəm ki, xoşumuza gələcək. Mənə elə gəlir ki, Şəkinin sehri mədəniyyətində, təbiətində və hamar yollarında olduğu kimi həm də mətbəxindədir. Şəkiyə gəlib ki, yeməyəsəm, mən bunu özümə bağışlamazdım. Şəki ilk gəlişlərdir, yenicə Şəkiyə gəldilər. Bir çox yerlərə gəzmə şansları hələ ki olmayıb, lakin Şəkidən çox məmnundurlar, xoşlarına gəlir. İlk öncə yemək, piti yeməyini tanış elədi onları və pitin dadına baxırlar və bundan zövq alırlar. Dadı çox xoşlarına gəldi və eyni zamanda kebablarımızın da dadına baxacaqlar. Yolun keyfiyyəti yaxşı vəziyyətdə idi, yollar hamar idi, maşınlar və yoldakı vəziyyət ürəyə açan oldu. Və başqa-başqa insanların da Azərbaycana gəlməsini bizə arzu edir. Təşəkkür edirik, çox sağ olun.
necədir? Necə təmir etmişik yollarınızı? Yollarımız, vallahi bir neçə il əvvəl cənab hörmətli prezidentimiz gələndən sonra lap yaxşılaşıbdır. O yerə üçün biraz bərbad olsa da, indi çox gözəldir, asfaltdır, asfalt çəkirdilər. Asfaltdan sonra yenə öz onu görürsünüz ki, yaxşı daşdan hamar, bəli, daşdan fərş örtdülər. Yaxşıdır. Körpü necə? Körpü xoşunuza gəldi, təzə körpünüz. Uçmuşdu sel nəticəsində. Təzə körpümüz super, lap gözəl, lap əla, yaxşıdır. Sağ olsunlar. Başçısının sərəncamı ilə Qoxmuq, Baltalı, Babaratma, Qaradağlı, Qudulə, Daşüz kəndlərini əhatə edən avtomobil yolu yenidən qurulur. Yolun ümumi uzunluğu 18 km, eni isə 10 metrdir. Ümid edirəm ki, Şəkiyə növbəti səfərimiz məhz elə bu yolla bağlı olacaq. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin təqdimatında yol işini izlədiniz. Şəkidən bax bu qədər. Yolun bizi götürəcəyi növbəti ünvan hara olacaq, bunu bilmək üçün gözünüz bizdə olsun. Salamat qalın.